Paytaxtın Xətai rayonu Gəncə prospektində yerləşən 16 mərtəbəli binanın lifti sınıb, 4 nəfər xəsarət alıb. Əslində bu hadisə ilk deyil, yəqin ki, heç son da olmayacaq. Niyəsini sakinlərdən eşidək. Sakinlər yuxarı mərtəbələrə qalxmaq istəyərkən heç mənzil başına çatmamış lift xarab olub, liftdə olan 7 nəfərdən 4-ü xəsarət alıb. İkisi 9-da olub, biri tələbədir, məşqəliyə gəlib. Tam liftdə olubdur, biraz nazihlər zətər var. Aralarında biri uşaq olmaqla xəsarət alan 4 nəfər dərhal xəstəxanaya çatdırılıb. Xəstəxanamıza 3 xəstə təcil tibbi yardım maşınına daxil olmuşdur. 23 yaşlı kişidə sadəcə diz oynaqlarının əzilməsi və bel oma nahiyəsinin əzilməsi şikayətləri və qarında küt ağrılı şikayətləri daxil olmuşdur. İkinci xəstə yeniyetmə oğlanda da sağ diz oynağının və sağ aşıb baldır oynağının əzilməsi şikayətləri var idi və qadında 52 yaşlı qadında isə sağ daban sümüyünün sınığı və diz oynağının ağrıları şikayətlərə daxil olmuşdur. Xəstələr ikinci tibbi yardım göstərildi, lakin xəstələrdə digər şikayətlər olduğu üçün, qarın boşluğunda ağrılar olduğu üçün xəstələr ətraflı müayinə üçün klinik tibbi mərkəzə göndərildi. O ki qaldı, baş verən hadisənin səbəbinə binada yaşayan sakinlər liftlərin baxımsızlıqdan yararsız vəziyyətə düşdüyünü iddia edirlər. Baxan yoxdur bu dünya. Hər gün problemdir bu binada. İndi bu gün sabah bu liftə xarab olacaq. Elə kamunal pulların gəlirlər, aylıq 30 manat alıb gedirlər, nə təmir, nə bir şey, heç də diləmirlər. Belədir, onsuz bu liftlər işləmir. Bu bir binanın hamısı da bir ki, bu liftlər işləmir. Binada uşaqlar çoxdur. O uşaqlar bir zərər toxunmadan xahiş edəm, ölçü götürsünlər. Binadan cavabdeh olan MTK rəhbəri isə iddialarla razılaşmadı. Bildirdi ki, indiyə dək liftlərdə ciddi problem qeydə alınmayıb. Sadəcə olaraq içəri çox sayda adam daxil olduğundan qurğu yükü götürə bilməyib və sıradan çıxıb. Qısa zaman içərisində təmir edilib, yenidən sakinlərin ixtiyarına veriləcək. Gülnar Ələmdar qızı, Həsən İltürk, ARB Xəbər.